Çin'i təxminən 500 il idarə etmiş 24 imperatorun iqamətgahı olan bu saray Pekinin düz mərkəzində yerləşir. Bu möhtəşəm kompleks həm də Çin memarlığının şah əsərlərindən biri hesab olunur. 1406-cı ildə Min sülaləsinin imperatoru Yonglunun əmri ilə tikilən sarayın nişası 15 il çəkib. Əfsanəyə görə imperator monarxlarından biri yuxuda onların şəhərinə yaraşan tikili görür və yuxusunu gələcək imperator olan gənc knyaza danışır. Beləcə yuxu gerçəyə çevrilir və ərazisi 720 min kvadrat metr olan dünyanın ən iri imperator sarayı tikilir. Çinlilər onu Qugun, yəni qadağan olmuş şəhər adlandırırlar. Bu ad onunla bağlıdır ki, imperator ailəsindən, əyanlardan, əskərlər xidmətçilərdən və təbii ki, qonaqlardan başqa heç kim sarayın ərazisinə daxil ola bilməzdi. Vaxtı ilə Çində hakimiyyətə gələn yeni sülalələr özlərindən əvvəlki sülalələrin iqamətgahlarını dağıdardılar. Qugun sarayı isə günümüzə dək qorunub saxlanan yeganə imperator sarayıdır. Ümumilikdə 980 binadan ibarət olan kompleksdə 8884 otaq var. Əsas tikinti materialı kimi ağac, kərpiç, mərmər və piltələrdən istifadə olunan kompleksin daxilindəki binaların hamısı demək olar ki, bir mərtəbəlidir. Əsas zalların interyerində yalnız Çinin cənub-qərbindəki sıx meşələrdə bitən lavr ağaclarının sal tirlərindən istifadə olunub. Tikintidə yüz minlərcə taxta və daş üzərində oyma naxışlar düzəldən sənətkarlar, rəssamlar, eləcə də saysız hesabsız bənna və fəhlələr çalışıb. Sarayda müxtəlif illərə aid əl işlərinə, məişət əşyalarına, rəsm əsərlərinə, kaliqrafiya nümunələrinə rast gəlmək olar. Bu baxımdan da saray kompleks Min və Çin sülaləsi dövrünün mədəniyyətini əks etdirir. Sarayı ziyarət edənlər həmin tarixi dövrlərdəki Çin mədəniyyəti, incəsənəti ilə yaxından tanış ola bilərlər. Qadağan olunmuş şəhər 20-ci əsrin əvvəlində Çində səltənət idarə etmə sistemi ləğv ediləndən bir neçə il sonra muzey kimi fəaliyyət göstərməyə başlayıb. Hazırda Saray Muzeyi adlanan bu kompleks paytaxt sakinlərinin və turistlərin ən çox baş çəkdiyi məkanlardan biridir.